Səhər müəllim də, Murad müəllim də qeyd elədi. Məktəbimizin təhsildə, elmdə, idman növlərində, müxtəlif idman növlərində müvəffəqiyyətləri var. Ən əsas müvəffəqiyyəti odur ki, keçən il ABŞ-da təhsil almaq uğrunda mübarizədə məktəbimizin hal-hazırda 11-ci sinif şagirdi Səfərova Sevdə Mayıs qızı bir il Amerika Birləşmiş Ştatlarında təhsil alıb və may ayının 15-də vətənə qayıtmışdır. Gəlin onu təbrik edək. Səfərova, alqışlayaq onu. Поздравляем, Сафарова. Сафарова, поздравляем. Желаю удачи. Bundan əlavə, Bəyəq Səhətlər müəllim qeyd elədi. 11-a sinif şagirdi Ramazanov Turab, atası da məktəbimizin fəxri müəllimlərindən biridir, Rəcəb müəllim. Xəzər Universitetinin müəllim keçirdiyi dəqiq elmlər, riyaziyyat, fizika, kimya üzrə 11-ci sinif şagirdləri arasında olimpiadanın qalibi, Şəki şəhər 8 saylı məktəbin şagirdi Ramazanov Turab Rəcəb oğlu, İkinci dərəcəli diplomla təltif edilir və Xəzər Universitetinin hədiyəsi ilə Alqışlar! Alqışlar! Təbrik edirəm, hazırlayıq, maladəs durun, maladəs! Sonra bundan əlavə müxtəlif fənlər üzrə şəhər olimpiadasında müxtəlif yerlər tutan şagirdlərimiz var. O cümlədən Yunusov Daşqın Azərbaycan dili və ədəbiyyatı fənnindən şəhər olimpiadasında ikinci yer tutduğuna görə təltif edilir. Yunusov Daşqın buradadır. 8D sinifi. Gəlməyir. Yaxşı. İngilis dili fənni üzrə Şahabəddinova Sona Əlbala qızı. 8C sinifi. Şəhər olimpiadasında üçüncü yer tutduğuna görə təbrik edirik. Buyurun. Alqışlar. Müəlliməsi İsmailova Əminə. Təbrik edirik. Ay sana təbrik edirik. Ay sən ördüyəsində. İdrisova Esmira Maksud qızı. Rus dili və ədəbiyyatı fənni. Müəlliməsi Nailə Rafovna. Hay inşallah. İdrisova. Alacaq bula. Sırıyla gəlir. Rus dili fənni üzrə Sədrəddinova Aygün Məzahir qızı. Yunus Oxşanır. Üçüncü yer tutduğuna görə yenə də müəlliməsi Nailə Rafovna. Hazırlayın. Yağım əm, Daşqın gəlir. Yunus Oxşan gəlir. Təbrik edir. Səddəmə əm, təqdim edin. Təbrik edin. Təbrik edin. 10D sinif şagirdi Əjdərova Türkan, biologiya fənni üzrə Fən Olimpiadasının şəhər qurumunda birinci yer tutub və Respublika Olimpiadasının iştirakçısı olub. Məlumiyyəsi Səfərova, Nərgiz müəllimə. Təbrik edirik. Təbrik. Türkan, təbrik edirik. Maşallah. Yenə də biologiya fənni üzrə 11D sinif şagirdi İsmailova Seviş Kərəm qızı. Müəlliməsi Səfərova Nərgiz, manşallah, Burak Həlləri. Təbrik edirəm, Cöyün İmli balası, təbrik edirəm. 11B sinif şagirdi Əliyeva Pərvanə Ələddin qızı, Rus dili və ədəbiyyat fənni üzrə, müəlliməsi Ağayeva Arzu. Buyurun, qurbanlar. Sinif şagirdi Sultanova Cünay İngiliz dili fənni üzrə şəhər olimpiadasında üçüncü yer tutduğuna görə təbrik edirik. Müəlliməsi Mustafa Eva Cəvahir.
A sinifi Məmmədov Elkin Yaşar oğlu rus dili fənni üzrə şəhər olimpiadasında ikinci yer müəlliməsi Ələsgərli Rumiyə təbrik edirik. Sinif şagirdi Məmmədov Samir Nazimoğlu şəhər olimpiadasında tarix fənni üzrə birinci yer tutaraq Respublika olimpiadasının iştirakçısı təbrik edirik. Müəllimi İskəndər Obazər təbrik edirik. Fizika fənni üzrə 11-a sinif şagirdi Ramazanov Turab Rəcəboğlu şəhər olimpiadasını ikinciyə tutduğuna görə müəlliməsi Abdullayeva Gülafət Ramazanov. Pozdravlyam, molodets, molodets. Kimya fənni üzrə 11-a sinif şagirdi Xasməmmədova Elvina Telman qızı müəllimi Telman müəllim. Məmmədov buyurun. Təbrik edirik. Pozdravlayım. İdman sahəsində bizim çox böyük uğurlarımız olub. Məktəbimizin bədən tərbiyəsi rəhbəri Həsənov Teymurun zəhməti naminə bu nailiyyətlər əldə edilib. Elə ən təzəsi dünən deməli 28 may Respublika günü münasibəti ilə keçirilmiş futbol üzrə məktəblər arasında şəhər birinciliyində 8 saylı məktəbin komandası birinci yer tutduğuna görə komandanın kapitanı Surxayev Teymur. İdman nailiyyətlərindən danışmazdan əvvəl bir şey xatırlatmaq istəyirəm ki, məktəbimizin 2002-ci il məzunu, hal-hazırda Xarici Dillər Universitetinin tələbəsi Ələsgərli Faiq Səttəroğlu Antaliyada kişilər arasında Avropa çempionatında hal-hazırda orada iştirak edir, özü müvəffəqiyyətlə irəlidə gedir. Səttər müəllim təbrik edirik, gün o gün olsun, qanun kimi vətənə qayıtsın. Soyad, 8 saylı məktəbin komandası Konstitusiya gününə həsr olunmuş 87-89-cu il təvəllüdlü idmançılar arasında keçirilən voleybol növü üzrə Uşaq Gənclər İdman Məktəbinin daxili birincilik yarışında fəal iştirak etdiyinə görə tərtib edilir. Komandanın kapitanı voleybol üzrə yenə də Surxayev Teymur. Surxayev! Demək, sonra Gənclər İdman və Turizm Nazirliyi, Təhsil Nazirliyi, Milli Olimpiya Komitəsi, Həmkarlar İttifaqları Konfederasiyası, Diplom, Yeni Yetmələrin 4-cü Respublika oyunlarında Güləhmədov Vüsal, 11-ə sinif şagirdi. Şəki komandası voleybol üzrə 3-cü yer tutduğuna görə. Bu da Teymur müəllimin yetişdirməsidir. Maşallah. Təbrik edirəm. Merhaba. Oğlanlar arasında deməli idman növü üzrə şəhər birinciliyində ikinci yeri tutduğuna görə oğlanlar arasında voleybol komandası, yenə də voleybol komandası Surxayev Teymur. Qızlar arasında məktəbimizin qızları, səs sayılı məktəbin komandası şəhərdə üçüncü yeri tutduğuna görə
Komandanın kaptanı Bekmamedova Nicar. Təbrik edirəm. Basketbol üzrə qızlar arasında məktəblərin şəhər birinciliyində 8 sayılı məktəbin komandası 2-ci yer tutduğuna görə təltib edilir. Basketbol komandasının kapitanı İsmailova Sevinç 11-də sinirlidir. Oğlanlar arasında məktəblərin basketbol yarışında məktəbimizin komandası 2-ci yeri tutub. Komandanın kapitanı Xəlilov Ramin. Çox növkülüyük. Demək, çox növkülüyük üzrə şəhər birinciliyində 8 sayılı məktəbin komandası 2-ci yer tutub. Komandanın kapitanı Feyzullah Evilqar. Demək, burada bizim 3-cü sinif şagirdimiz var. Məmmədzadə Vüqar, Azərbaycan Respublikası Kyokushin Karate Federasiyası. Deməli, bu uşaq 9 Q ağ kəmər göy xət və 10 Q ağ kəmər fəxri diplomlarına layiq görülür. Ana uşaq, Məmmədov Vüqar. Sonra bizim bir şagirdimiz var. 4B sinif şagirdi Məmmədov Elmar, Azərbaycan Respublikası Şitokyu Karateto Federasiyasının diplomu ilə və diplom 1-ci yer diplomudur, hamı görsün. Alqışlayın, xaric. Və həmçinin də medallar var. Qızıl medallar. Respublika çempionu Məmmədov medalı Elmar. Mənşan, təbrik edirik, hamı alqışlasın. Hazıram bəyin, malakın. Vaha, hamçinin də. Bir dənə də. İndi həmin uşaqlar, bir 5 dəqiqəlik çıxış edəcəklər və bizə öz şücayətlərini göstərəcəklər. Buyurun, malatçı, muzika! Tez olun, tez olun, vaxt yoxdur. Allah hoş olsun. Nazrin, qatılmı mı? Qatılmı?
ты ждешь? Все, пусть включает. Son zəng ərəfəsində bir şey qeyd etmək istəyirik ki, məktəbimizin aparıcı qüvvələrində bir olan məktəbimizin dərsisə müdürü Yarım Seyfəddin oğlu bu yübiley 30 illiyini qeyd edir. 30 illiyini, son zəngi 30 illiyini qeyd edir. Gəlin, alqışlayaq və təbrik edək. Ona uğurlar arzulayaq işində. Qaffarov Emin, Ramazanov Turab, Qaffarov Ənvər. Gəlin bura. Alekberova, Aliyev, Bağırov Elvin. Gəlin bura. Yavaş, qaldırın çiğinizə bu uşaqları, ən az bir dənəsini. Emil, Emilə qızı ver. Emilə qızı sərxancıq. Yavaş, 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 yavaş. Ala, ala, tut. Zıngılla daşlar. Tabla, Emil, ay, Tuna, tıp prema idi. Emil, tıp akırı buydu. Tıp açı da, tıp. O tıp, tıp akırı buydu. Hayşi Emel Çalır. 11. Sam zengini.
alkışlaya. Hepsinden birinci ola bu Narzulu'yu. Şuradan gelin özlüyoruz yavaş yavaş. Tamam mı? Tamam. Spasiba, çok sağ olun. Gelin yürüyoruz ha. Get, get. Serkan, gidin. Gidin nasıl bir mesleği gidin. Şimdi ben ah hiç yaşını karşıyam bağlayınlar. Ah hiç yaşını şahlar o görünsün. Bak, ah şimdi birinci sizden ayağa kalkın. Her gelen de ne taraf mı? Yavaş ol. Kürt gelme, gelme. Soy çıkan, bana hiç elli. Soy çıkan. Thank you.
Yaşa! Yaşa! Thank you.
Yallı Adası ilə Güləşdən təbrik edirəm və bugün saat 13:00-da bir dəfə də Ahmadovadma parkda gözəl bir sahil ansamının təşəbbüsü ilə Sonzayla əlaqədar gözəl bir konsert keçiriləcək. Mən bütün 11-ləri konsertə dəvət edirəm, buyursunlar. Saat 13:00-da, bir də.
Men